Bütün uşaqların hələ tam dərk etmədikləri həyatda öz dünyaları, öz istəkləri var. Əməkdaşımız Fidan Mahmudova bu həftə Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyində olan bir nömrəli uşaq evində olub. Sizcə, ən çox sevgiyə ehtiyacı olan bu uşaqların arzuları nə ola bilər? Gəlin eşidək. Böyəndə həkim olmaq istəyirəm, xəstələrimi sağlamaq istəyirəm. Dərslərimi yaxşı oxuyuram, yazılarımı qəşəy yazıram, oxuya bilirəm, sonra 5 ulduz verirlər. Böyüyəndə polis olmaq istəyirəm, oğurçuları tutacam. Böyüyəndə həkim olmaq istəyirəm. Həkim olmaq istəyirəm ki, anaları sağaldım, heç bir aman xəstə olmasın. Böyüyəndə əsgər olmaq istəyirəm, vətənimi qoruyacaq, bayramlar ailəmlə qeyd eləmək istəyərdim. Böyüyəndə əsgər olmaq istəyirəm, vətənimi qorumaq üçün. Boş vaxtlarımda şahmat oynayıram. Bayramda paylaşmaq olar, bir-birini satmaq olmaz, incitmək olmaz. Bayramda parka gitmək istəyərdim. Mən boş vaxtlarımda dostumla puzzle quram, kitab oxuyuram, şaşıq oynayıram. Bayramda dostlarım, valideynlərim və müəllimlərimlə qeyd etmək istəyirəm. Mənim valideynlərim üçün darıxıram. Döyəndə poz olmaq istəyirəm. Pis adamları tutmaq üçün ikinci sifdə oxuyuram. Ən çox xoşladığım fən riyaziyyat. Bayramda neylərdir? Heyvanlara baxdıq, reklam səkir çəkdik, əyləndik. Boş vaxtlarımda kitab oxuyuram, puzzle düzəldirəm, quraşdırmalar edirəm. Mən ən çox bədii kitablar oxumağı xoşlayıram. İstəyirəm bayramda gəlib mənə kitab alsınlar. Mənim 10 yaşım var. Mən böyüyəndə polis olmaq istəyirəm. Bayramda getdik zooparka, heyvanları gördük, restorana getdik, ondan sonra bura gəldik, əynimizi dəyişdik. Bəs bayramda axşam yatağında nə arzuladın sabah olsun? Nə arzuladın? İstəyirdim ki, anam mənim yanımda olsun, gecə yatanda ona arzu verdim. Mənim 10 yaşım var, mənim üçün çifə getdirəm. Mən ən çox texnologiya və informatik fənini xoşlayıram. Ən böyük arzum həkim olmaq. Həkim olub uşaqları yoxlayacağım. İstəyirəm ki, heç bir uşaq xəstə olmaz. Bayramda oyunlarla oynadıq, zor bayraqa getdik, heyvanlara baxdıq. Bayramda istəyirəm ki, yanda anamaz. Böyüyəndə nə olmaq istəyirsən? Böyüyəndə hərbiçi olmaq istəyirəm. Niyə hərbiçi olmaq istəyirsən? Vətənimi qoruyub, qoymayacağım heç kim vətənimə soxulsun. Bayramda Heydər Əliyev mərkəzinə getdik, orada oynadıq, şəlləndik. Festival, bir gün uşaq festivalına getdik, orada da oynadıq, əyləndik, gəldik sonra.